İsrail Müdafiə Ordusu Həmasın yaradıcılarından biri Əbu Üsama ləqəbli Şeyx Əbdülfəttah Duxanı məhv edib. Report xəbər verir ki, bu barədə İsrailin Səsi Radiosu məlumat yayıb. Bildirilib ki, İsrailin Həmasa cavab hücumundan sonra Qəzza zolağındakı vəziyyətlə bağlı peykdən görüntülər də yayılıb. Xatırladaq ki, İsrail Müdafiə Ordusu bundan əvvəl Həmasın siyasi bürosunun yüksək rütbəli üzvü və daxili əlaqələr ofisinin rəhbəri Zəkəriya Əbu Məmra və İqtisadiyyat Naziri Cavad Əbu Şamalanın öldürüldüyünü açıqlayıb.